Vaxtınız xeyir olsun. Bugün ölkənin ən prioritet məsələlərindən biri təbii ki, COVID-19-la mübarizə və bununla mübarizədə ən effektiv üsul olan peyvəndləmə prosesidir ki, bu proses də sürətlə davam edir. Elə vaksinasiya məsələləri ilə bağlı Yeni Klinikanın reanimasiya şöbəsinin rəhbəri Emil Qasımovla söhbətləşəcəyik. Emil mənim, xoş gördük. Xoş gördük. Ötən bu vaxtlar biz vaksinlərlə bağlı bir o qədər optimist danışmırdıq. Çünki məlum vəziyyət, axtarışlar və uzun müddət davam edən axtarış və təcrübələrdən sonra vaksinlərin, belə deyək, çeşidli hətta vaksinlərin, ad olaraq çeşidli vaksinlərin artıq dünyada yayılmağa başladı. İlkin dövr biraz ağır keçdi vaksinləri əldə etmək baxımından. Çünki qeyri-bərabər bir bölgü var idi, amma şükür Allaha bu gün Azərbaycanda vaksinlər var və hətta bu vaksinlər arasında seçim belə etmək mümkündür. Peyvəndləmə prosesi haqqında giriş olaraq hazırda durum nədir? Daha sonra konkret suallara keçək. Yəni, dediyimiz kimi, peyvənd, bilirsiniz, biz yəni başımıza gələn belə deyək, ən ağır pandemiyalardan birini yaşayırıq hal-hazırki dövrdə və bu pandemiya davam etməkdədir. Normalda pandemiyalar 2-3 il davam edir. Ancaq modern tibbin, qeyd etdiyimiz kimi həmişə, modern tibbin ən effektiv belə deyək, icatlarından biri peyvənddir ki, biz bu peyvəndin hesabına bu pandemiyanı daha qısa müddətdə bitirməyi planlamışıq. Yəni biz dediyimiz bütün dünya demək, tibbinin belə deyək, qabaqcıl mərkəzləri, elm adamları, məqsəd budur. Və dediyimiz kimi, yəni peyvənd indiyə qədər belə deyək, insanlıq tarixində bu qədər sürətli peyvəndlər hazırlanmayıb. Yəni hətta sizin qeyd etdiyiniz kimi, demək, pandemiyanın başlarında bir il, bir il yarım ən tez şəkildə peyvəndlərin əldə edilməsi barədə proqnozlar verilirdi. Ancaq bildiyimiz kimi dekabr ayından etibarən artıq dünyada və yanvar ayının da ortalarından ölkəmizdə ki, demək, hal-hazırda 11-ə yaxın onaylanmış peyvənd var, amma ən çox istifadə edilən 5-6 peyvənd var ki, Dünya Səhiyyə Təşkilatında bununla təsdiqlənmiş peyvəndlərdir ki, bu peyvəndlər dünyada və eləcə də ölkəmizdə istifadə olunur. Biz peyvənd baxımından bir o qədər, yəni, məlumatsız deyil. Yəni, bilindiyi kimi Sovet dövrünə hələ müəyyən peyvəndlər var idi. Hər birimiz ondan tanış idi. Hər birimiz onu ən azı qolumuzda hiss eləmişik. Bu, təbii ki, koronavirus qarşı peyvənd deyildi. Amma hal-hazırda biz ilkin dövrdəki məlumatsızlıq və mariflənmə etapını yavaş keçirik. Yəni, ilkin dövrdə insanlar peyvəndə biraz ögey münasibət bəsləyirdi. Bəziləri hətta COVID-in öldürücü olmadığını əsas gətirərək peyvənd olunmaqdan qaçırdı sanki. Amma indi insanlarda buna meyillənmə var. Birinci doza və ikinci doza. Nə qədər bunlara məsuliyyətli yanaşmaq lazımdır? Yəni, bəzən ikinci doza müddəti insanın bəzən şəxsi işlərindən əlaqədar, ya digər işlərindən əlaqədar ləngidilə bilir. Bax, buna münasibət necə? Yəni, bu qoyulan vaxt ərzində mütləq vurulmalıdırmı və vurulmursa nə baş verir? Bəli. Demək, peyvənddəmə belədir. Peyvənddə məqsəd nədir? Peyvənddə məqsəd odur ki, biz süni immunizasiya yaradırız. Yəni, xəstəliyi keçirmədən orqanizmimizdə COVID-i törədən SARS-CoV-2 virusuna qarşı bir immunizasiya yaransın. Yəni, normal xalq dilində anlatsaq, yəni bir qoruyuculuğumuz yaransın. Qanımızda bu virusa qarşı bizim əsgərlərimiz əmələ gəlsin, ordumuz hazır hala gəlsin ki, virus orqanizmimizə girərsə, daxil olarsa, onunla mübarizə aparsın və bu virusu məhv etsin. Birinci, bu normal istədiyimiz o immunizasiyanın, yəni o qoruyuculuğun yaranması üçün təbii ki, əlimizdə olan hal-hazırda daha çox istifadə olunan dünyada və ölkəmizdə də istifadə olunan peyvəndlərin çoxu iki doza şəklində olunur. Yəni, birinci doza vurulur, müəyyən miqdarda immunizasiya yaranır, müəyyən miqdarda hər peyvənddə fərqlidir bu, istifadə olunan hər peyvənddə. Hətta bir şey də qeyd edeyim ki, məsələn, Janssen & Janssen peyvəndi var ki, bunu tək doza istifadə olunur. Bizdə o peyvənd Bizdə o peyvənd hal-hazırda yoxdur. Amerika Birləşmiş Ştatlarında istifadə olunur bu peyvənd. Tək doza halında istifadə olunur. Amma bizim ölkəmizdə, eləcə də Avropada, eləcə də Amerika Birləşmiş Ştatlarında, qərb ölkələrində də istifadə olunan peyvəndlərin çoxu iki doza şəklində istifadə olunur. Birinci dozadan sonra müəyyən miqdarda immunizasiya yaranır və aparılmış tədqiqatların nəticələrinə görə
28 gün sonra mütləq ikinci peyvənd olunmalıdır ki, o peyvənddən sonra istədiyimiz qoruyuculuq orqanizmdə immun sistemimizin o hazır hala gəlməsi üçün mütləq ikinci doza 28 gün sonra olmalıdır. Ən yaxşı immunizasiyanın yaradılması üçün. Ən yaxşı qoruyuculuq immunizasiya bizim istifadə etdiyimiz ki, bu peyvəndlər ölkəmizdə ikinci dozadan sonra, yəni birinci doza vurulur, ondan 28 gün sonra ikinci doza vurulur, ondan ikinci dozadan 14 gün sonra, yəni 2 həftə sonra istədiyimiz qoruyuculuq yaranır. İkinci dozanın gecikilməsi ilə bağlı deyirsiniz, məsuliyyətsiz qətiyyən yol verilməzdir. Yalnız o hallarda 2 gün, 3 gün, 4 gün gecikmə ola bilər ki, hər hansı bir səbəbə, yəni o şəxsə bağlı olmayan səbəblərə bağlı olaraq və ya məsələn başqa bir viral infeksiya keçirdə bilər insan 28-ci gün, 29-cu günündə, məsələn əvvələr qrip dediyimiz insanın da ayaq üçün və ya bir soğuk algınlığı ola bilər, hər hansı bir qızdırması ola bilər. Bu dövrdə bu əgər olarsa ikinci peyvəndin gecidilməsi, gecikilməsi barədə gecikilməlidir. Əsaslı yəni, səbəb olmalıdır. Əsaslı səbəb bağlı. Olmalıdır. Səbəb olmazsa mütləq zaten peyvənd olunduqda birinci doza bizim paylaşıqlarımızda qeyd olunur ki, hansı tarixdə, yəni 4 həftə sonra 28-ci gündə şəxs müraciət eləməlidir ki, ikinci dozanı vursun. Yəni bu immunizasiyanın yaradılması üçün çox vacib məsələdir. Mən xəstələnmişəm, sağalmışam, mən peyvənd vurdurmuram fikri nə qədər əsaslıdır və bu məsələyə bir cavab nə verilə bilər, yəni ən ideal cavab? Bəli. Demək, bayaq qeyd etdik ki, biz süni immunizasiya, yəni peyvənd vasitəsilə qoruyuculuq yaradılmış. Eləcə də bəzi insanlar, Azərbaycanda da, məsələn, mən də o qrupa daxiləm şəxsən, xəstələnmişəm, mən yanvar ayında xəstələnmişəm. Xəstələnib sağalan insanlarda da təbii yolla bu virusa qarşı immunitet yaranır. Yəni qoruyuculuq yaranır. Və hal-hazırda bizim əlimizdə olan tibbin verdiyi datalara görə, verilərə görə, tədqiqatlara görə 6 ay müddətində peyvənd olmağına ehtiyac yoxdur. Sağalandan 6 ay? Bəli, sağaldıqdan 6 ay sonra peyvənd olmağa ehtiyac yoxdur. Çünki o istədiyimiz qoruyuculuq bizim qanımızda var olur. Bizdə. Var. 6 ay müddət keçdikdən sonra, hələ əlimizdə olan informasiya budur. 6 aydan sonra təbii ki, şəxsdən şəxsə dəyişir, amma o qoruyuculuq azalmağa başlayır. Yəni, 6 ay sonra hər bir dövlətin özünün strategiyası var. Əlindəki olan peyvənd sayısına görə, olmasına görə. Təklif olunarsa 6 ay sonra vətəndaşlar peyvənd oluna bilərlər. Yəni, peyvənd olmada bir sakınca yoxdur. Sağaldıqdan 6 ay keçdikdən sonra. Amma 6 ay mütləq keçməlidir. 6 ay mütləq keçməlidir. Yəni 6 ay ərzində peyvənd olmağın bir mənası yoxdur. Biz zaten qoruyucu olan adama təzədən immunitet yükləmiş olarıq. Bəli, ehtiyac yoxdur. Yəni lazımsız bir şeydir. Peyvənd məsələsində bir maraqlı məqam da var. Bizdə axı seçimlər var, yəni və firma olaraq təbii ki. Və biz birinci, ikinci doz peyvəndi qəbul etdikdən sonra deyək ki 6 ay, 7 ay keçir və deyək ki ehtiyac qalır növbəti dəfə peyvənd olunmağa. Belə bir zərurət meydana çıxarsa, yenə də mi ilk peyvənddən istifadə edəcək, yoxsa burada peyvənd artıq dəyişmək olacaq? Bəli, çox gözəl sualdır. Demək, konkret sualın cavabı budur ki, əgər 6-7 ay keçibsə, başqa bir peyvənd vurula bilər. Yəni, başqa bir firmanın peyvəndi vurula bilər. Ancaq burada bir anlaşılmazlıq olmasın. Mən tutam ilk dəfə mən peyvənd vurduracam. Birinci doza hansı peyvəndi vurdurmuşamsa 28 gün sonra eyni şirkətin, demək eyni peyvənd vurulmalıdır. İki doza ki, məndə normal immunitet yaransın. Amma 6-7 ay keçib, 1 il keçib, mən artıq təklif olunarsa başqa peyvənd, başqa adlı olan peyvəndi vurdura bilərəm. O zaman sıfırlanmış hesab olunur bəl, artıq o bədəndəki. Bəli. Maraqlı məqam digər bir məsələdir ki, ikinci peyvənddə biz yenə də test verib peyvənd olunacaq mı? Yoxsa rahatlıq da 6 aydan sonra peyvənd olmaq olar? Yəni növbəti dəfə. Əlbəttə, bilirsiniz, bunlar hələ 100% məsələlər deyil. Tam hələlik bunlar ispatlanmış deyil. Çünki bilirsiniz niyə? Tibbdə belədir, biz sübuta dayalı tibb uygulanır hal-hazırda dünyada. Yəni evidence-based medicine deyirik biz buna. Və ilk peyvəndlər dekabr ayında vurulub. Ümumiyyətlə, dünyada başlanılıb peyvənddən vurulub 2020-ci ilin dekabr ayında.
Və hələ bu dediyimiz, danışdığımız, müzakirə etdiyimiz 6 ay müddəti hələ tam bitməyib. Bildiyimiz kimi gələn ay, iyun ayında bu 6 ay bitəcək və təhqiqatlar davam edəcək. Ondan sonra bu məsələlərə daha net aydınlıq gələcək. Yəni ki, həqiqətən nə qədər ehtiyac var, vuraq mı, vurmayaq mı? Bəlkə də 6 aydan daha uzun müddət qoruyuculuq olsun. Yəni insanda bu 8 aya qədər, 1 ilə qədər ola bilər. Məsələn, qeyd edeyim ki, Rusiyanın istehsal etdiyi Sputnik V peyvəndində, hal-hazırda bizim ölkəmizdə də var. Ruslar iddia edirlər ki, bizim etdiyimiz peyvənddə qoruyuculuq 2 il olacaq. Aha. Daha uzun müddətli bir iddia edirlər. Təsdiqlənib mi bu? Amma bunun işte hələ bu təsdiqlənməyib. Yəni təsdiqlənməsə üçün 2 il keçməlidir ki, biz bunu təsdiqləyək. Ona görə hələ bu məsələlər dəqiq deyil, amma ortalama rəqəm təqribən 6-8 ay düşünülür. Yəni peyvəndə görə qoruyuculuğun yaranması barədə 6-8 ay düşünülür. Bir maraqlı məqam, xüsusən də bu Britaniya ştamı belə deyək, qol qanad açandan sonra bu sual daha da yarandı və yayıldı. İndi Hindistanda bir öldürücü ştam var. Bu ştamlar və virusun haçalanması, belə deyək, şəkil dəyişməsi peyvəndlər qarşısında onların təsirini dəyişirmi? Yəni, yoxsa peyvənd istənilən ştama qarşı təsirlidir? Bəli, demək, ştamlar, müxtəlif ştamlar var. Biz hal-hazırda ştamlar çox dəsində, variantlar, yəni COVID-in variantları ki, bunlardan ən çox yayılanı demək British variantı idi, British ştamı idi ki, burada bunun mutasiyası nəticəsində yoluxduruculuq artmışdı. Yəni daha tez yoluxurdu bu. Həqiqətən dünyada bizim ölkəmizdə biz də bir Azərbaycan da bir dünyanın bir hissəsi olduğu üçün əlbəttə ki, bizdə də bu ştamın olmağı normal idi. Bundan başqa Braziliya ştamı var, daha çox bilinən. Daha çox bilinən Cənubi Afrika ştamı var və son dönəmlər daha da belə qorxulan, medianda demək daha çox danışılan Hindistan ştamıdır. Peyvəndlərin demək bu ştamlara qarşı qoruyuculuğu saxlanılır. Sadəcə qoruyuculuqda müəyyən peyvəndlərdə və müəyyən ştamlara qarşı zəifləmə var. Yəni effektivi bu da təbiidir. Daha çox da hal-hazırdakı demək, məlumatlarımıza görə, 2021-ci il may ayında olan məlumatlara görə, Cənubi Afrika ştamı elə bir mutasiyaya uğrayıb ki, orqanizmdə bu peyvəndlərə qarşı birinci orqanizmin qoruyuculuq daha da zəifləyib. Amma İngiltərə ştamıdır, Böyük Britaniya ştamıdır, Hindistan ştamıdır. Bunlarda qoruyuculuğun demək, düşmədiyi, yəni tam itmədiyi bir qisim zəifləmə olduğu qeyd olunur. Hətta Hindistan ştamı ilə əlaqədar hələlik informasiya açıqlanmayıb. Yəni Hindistanlı gərək elm adamları, işte tipçilər bu məsələni aydınlatsınlar. Hələlik dünya demək bu informasiya verilməyib, amma ümid edirik ki, orada da peyvəndlər qoruyuculuğunu saxlayır. Yalnızsa bu xəstəliyin mövsümü xarakter alınacağı ilə bağlı proqnozlar da verilir ilkin dövrdə və heç kəs bunu istəmir. Təbii ki, hər kəs deyir bu gəlsin və bitsin. İndi bu bizim yəni gördüyümüz tendensiya odur ki, ona doğru gedir. Ola bilərmi? Yəni bu artıq mövsümü xarakter alsın və biz də peyvənd belə deyək, artıq hər il məcbur olsun. Yəni özümüz daha doğrusu məcbur o barədə ki, peyvəndənməli olaq xəstələnməmək üçün. Əlbəttə ki, yəni biz yəni zaten pandemiya inşallah bitsə, bu COVID virusu ilə biz yəni illərlə yaşayacaq. Bu reallıqdır. Bu bəlkə heç kimin yəni bəzən xoşumuza gəlmir. Ancaq bu faktdır, bu reallıqdır. Sadəcə siz dediyimiz kimi pandemiya qırılsa belə bir yayğın şəkildə bunun yayılmasını biz peyvəndləmənin hesabına bitirsək, mövsümsəl qrip deyirik biz. Yəni mövsümsəl hər mövsüm işte oktyabrın 15-dən aprelin 15-inə qədər ki biz müxtəlif üst tənəffüs yollarının infeksiyasını törədən viruslarla insan orqanizmi qarşılaşır. Koronavirus da SARS-CoV-2 virusu da bunlardan birinə çevriləcək və böyük ehtimal hələ mülahizələr yürüdürük, proqnozlarımız o cürdür ki, illik bizim zaten bu COVID pandemiyasına qədər də biz qrip peyvəndi dediyimiz ki, hər il o dəyişirdi, o ilin ştamlarına uyğun biz peyvənd vurulmaydıq oktyabr ayına qədər. Vurulur da bizim ölkəmizə də gətirilirdi bu. COVID də o virusların içərisində daxil olacaq və daha da mükəmməl bir pozitiv bir şey desək, virus daha da mutasiya eləyəcək. Ümumiyyətlə, bu qədər ağırlaşdırıcı bir xəstəlik olmayacaq. Normal, mövsümsəl qrip virusları kimi, digər virusları kimi bir virusa çevriləcək. Yəni, vaxt keçdikcə böyük ehtimal bu belə olacaq. Amma əlbəttə, ilk illərdə pandemiya bitdikdən sonra sizin qeyd etdiyimiz kimi o illik mövsümsəl
virus peyvəndlərinin içərisinə, yəqin ki, bu virusun da materialı daxil ediləcək. Emin müəllim, sağalanlar bu xəstəliyi tam fəsadsız keçirə bildi mi? Yəni, artıq bir müddət keçib və biz fəsadlar haqqında artıq danışa bilərik, mənə gəlir yavaş-yavaş. Fəsadlar qaldı mı? Var mı fəsad? Əlbəttə. Yəni, artıq tibdə bunun bir adı da var. Long COVID və ya post COVID sendrom deyirik buna. Ki, bura 50-yə yaxın simptom daxildir. Yəni, xəstəlik bitir, amma xəstəliyin o kəskin dönəmi bitir, amma 110 günə qədər, 110 günə qədər, yəni təqribən 3 aydan çox müddətdə davam edən müxtəlif simptomlar qalır. Bunlardan ən çox görüləni halsızlıqdır, baş ağrısıdır, tez yorulmadır, iyi bilmə, dad bilmənin qayıtmamasıdır və ya zəifləməsidir, əvvəl kimi olmamağıdır. Müxtəlif ürək döyüntülərinin yüksək olmağıdır, bəzən təzyiqin qalxıb düşməkdir. Yəni, 50-yə yaxın simptom var. Artıq bu ədəbiyyatda, tibbi ədəbiyyatda da qeyd olunur ki, post-COVID sendrom, long-COVID deyirik buna. Bu əlamətlər qalır. Yəni, hətta bir ara tibb camiyasında bu COVID-in belə bu sendromdan dolayı bir xroniki artıq bir xəstəliyə çevrilirmi, çevrilmirmi müəyyən insanlarda. Hər kəsdə eyni deyil əlbəttə ki. Ancaq dediyimiz, yəni bu reallıqdır. Covid mütləq orqanizmdə hər kəsdə olmasa da bir fəsad, bir iz buraxır. Ola bilərmi ki, bizim yəni bizə vurulan peyvənd o süni deyə immuniteti qəbul edirik, yəni süni immunitet yaranır. Ola bilərmi, bədən o immuniteti sonradan özü yaratsın ümumiyyətlə? Bu belə bir proses baş verə bilərmi? Yəni bir bədəndə bu bir adətə çevrilə bilərmi, loru dildə desək? Yəni, bilirsiniz, bu virusun xüsusiyyətlərinə bağlıdır. Yəni, mütləq virusda bir mutasiya getməlidir, bizim üçün müsbət mənada. Bizim üçün müsbət mənada. Ancaq, əlbəttə, bizim immunitetimiz, təkcə, məsələn, biz Azərbaycanda biraz çox baxırıq, məsələn, antikorlara baxırıq. Ki, məndə immunitet, əslində, Qərbdə, məsələn, Amerika Birləşmiş Ştatlarında, Kanadada belə yayğın olaraq ictimaiyyətdə antikor baxılma məsələsi önərilmir və baxılmır Qərb ölkələrində də, Qərb Avropa ölkələrində də. Ancaq, bilirsiniz, immunitet təkcə antikorlardan ibarət deyil. Burada mütləq hüceyrə immuniteti də önəmlidir, məsələn, COVID-də. T hüceyrələrimiz var bizim, yaddaş hüceyrələri ki, onlar belə deyək, yaddaşında qalır bu virus. Bu, biraz daha uzun müddətdə ola bilər. Amma yenə dediyim kimi, bu məsələlər hələlik dəqiq deyil. Yəni, biraz daha vaxt keçməlidir ki, biz bu məsələlər tam elmə aydın olsun və ispatlansın. Nə dərəcədə immunitetimizin yaranacağı. Peyvənd xaric yay mövsümüdür. Qısaca, yəni, nə tövsiyə etmək olar vətəndaşlara? Bildiyimiz kimi, bugün yumşalmalara getdik. Yəni, dövlətimizin operativ qərargahın verdiyi, Nazirlər Kabineti yanında operativ qərargahın verdiyi qərarlar əsasən yumşalmalara gedirik. İnşallah, yanvar ayının, may ayının 31-də və iyun ayının 10-da. Ancaq bu ödəmək deyil ki, biz o şəxsi, belə deyək, qoruyuculuq qaydalarına riayət etməyək. Mənim vətəndaşlarımıza, insanlarımıza məsləhətim ən ağır COVID xəstələrindən işləyən birisi kimi qeyd edirəm. Çünki bu çox vacibdir. Biz məsafə, qapalı alanlarda, qapalı yerlərdə mütləq maska qaydasına, maskamıza, məsafəyə, əl gigiyenasına diqqət etməliyi hər bir şəxs fərdi olaraq bu qaydalara riayət etməyi məsləhət görürəm ki, bir daha bu sayda artış görülməz. Təşəkkür Emir müəllim, dəyərli məsləhətlər. Çox sağ olun. Mən təşəkkür edirəm. Ən gözəli təbii ki, COVID-ə yoluxmamaqdır, amma bu bizim əlimizdə deyil. Yəni, görünməyən düşmən hələ də sağdır və bizim ondan qarşı qoruma vasitəmiz vaksindir, peyvənddir. Peyvəndi vaxtında vurduraraq, bu bəladan vaxtında qurtulmaq olar. Bunun üçün yenə də ilk günlərdə dediyimiz kimi məsuliyyətdir. Birinci özünə qarşı, daha sonra cəmiyyətə qarşı məsuliyyətdə olmaq kifayət tələlik.